Yoldaş Bəxtiyar Muradov. Bəli. Neft çıxdı. Şokolad kimi. Dur, belə nətər oxudun? Belə də notları biraz səhv götürdün. Amma hər halda o şokolad kimi məkandayıq. Bəli, bəli. Neftin bol olduğu və malicəvi bir təsiri olduğu gözəl Naftalanda. Bəli. Xəzər televiziyasındayıq hal-hazırda. Artıq ikiyə işləyir bazar günü. Aha. İstirahətinizi elə gəzək bişirəklə eləyir. Mütləq. Biz də öz istirahətimizi, işimizi, gücümüzü saldıq. Hara Naftalan? Naftalan şəhəri. Əziz dostlar, bura malicəvi doğrudan da bir şəhərdir. Və bəli. Mənə dedilər ki, mən bilirsən ki, informasiyam Bakıdan bura 300 neçə metr gəlmiş, kilometr gəlməmişəm. Google Wikipedia. Mən bilmirəm. Buyur. Beləliklə, 1967-ci ildə şəhər statusu alan bizim Naftalanda nə bişiriləcək, nə edəcək, hamısını birazdan biləcək. Bu, ağzına su alıb da. Hamısı, məsələt bilir. Sən niyə danışdın, ha? Azmışam, gedək, yeməsin, gözləyirəm. Yiyəcəksən, amma birinci bişirək, sonra yiyək də. Əziz tamaşaçılar, biz Naftalanda başladıq. Gəzək bişirək komandası olaraq bir dənə tuş. Beləliklə, gəzək bişirək Naftalanda. Əziz dostlar, deməli biz Naftalanda mərkəzi küçələrin birindəyik. Həmişəki kimi nə axtarırıq, işlətçiyik. Nə axtarmırıq, kimi axtarırıq, kimi? Kimi axtarırıq? Yaxşı yemək bişirən, yaxşı əl qabiliyyəti olan, ağzını dadını bilən insanlar axtarırıq. Çünki bizə mütləq lazımdır ki, dadlı və ləzzətli yemək bişirsin ki, biz sizə onu təqdim edək. Bax, qardaşdan soruşa bilərik də, Naftalanda ən çox nə bişirirlər, nə yeyirlər evdə işin? Biz Naftalanda qonağıq Göyçaydan gəlmişiz. Göyçaydan gəlmişiz. Bax, qonaq olaraq gəlib Naftalanda nə yediniz, nə işləyiniz? Naftalanda gözəl yeməklərdir. Məsələn? Məsələn? Məsəl üçün, və birinin adı çək. Xincərin xoş deyilir. Xincər. Xincər, bu bir. Özdə mövsüm olaraq, ha, bax. Xincər, özdə. Çox sağ olun. Biz yediyimiz bundan. Bundan, rus olsun. Salam, necəsiz? Can, necəsiz, yaxşısız? Bir şey soruşmaq. Bir şey soruşaq sizdən. Bana Naftalanda, evdə, eşikdə, qonaqlara nə bişirirsiniz gələndə? Biz bilmirik də, biz Bakıdan gəlmişik, Naftalanların mətbəxi nədir? Bilmirik. Ən çox da yiyirəm. Azərbaycan mətbəxi. Başa düşdü. Nə toxlanması, sonra çığırtma. Nə çığırtma? Çığırtma, çığırtmışsın. Dolmanı Qaşxan gəlir. Qaşxan gəlir? Qaş vuran yerdə gözünü də çıxartırsan, olur qaşxan gəlir. Bilmir, bu xəngəlin qaşı olurmu, göz olurmu? Bax, onu deyib, bilmək lazım. Qaş xəngəli cürbəcür deyib, sulu xəngəl var, belə xəngəl var. Qaşıq xəngəli. Qaşıqdır da, suludur, suludur. Maraqlıdır, həqiqətən ad onların maraqlıdır. Ədəliklə də eləmək olur, çox sağ olun. Çox sağ olun, bax, biz adı üzrə hesab edeyim. Eşdi nə deyil? Qaşıq xəngəli. Qaşıq xəngəli? Qaşıq xəngəli. Yoxsa qaşıq xəngəli? Qaşıq xəngəli. Dəqiq bilmirəm, amma orada qaş dedi də. Qaş dedi. Qaş xəngəli. İndi valla nə bilim. Qaş qara, göz qara. Belə mahnı tapır ki. Bir qaşıq xəngəli hara. Məhalət elə mahnı oxuyur ki, Google-yə də gəlib, axtarsın tapır. Belə mahnı yoxdur. Gəl indi bir şey də deyək ki, bura turizm şəhəri olduğu üçün, bura malicəvi bir yer olduğu üçün, sən Azərbaycanın bütün bölgəsindən burada insanları görəcəksən. Düz deyirsən, razıyam. Bak, görürsən. Razıyam. Ümumiyyətcə, bura çox sərgəli şəhərdir, əziz dostlar. İlk dəfədir mən burada oluram. Vətəniyyəti bilmirəm. Mən də ilk dəfə olmamışam. Salam, mələkim, necəsiz? Məsələn, baba, insan bunu geçsə sərgəli geyir. Siz Naftalandan deyilsiniz, siz də canlı tərəfdən oxşuyursunuz nəsə. Niyə, Naftalandan? Ay, şükür, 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 nə yaxşı. Axır ki, Naftalandan isə, üzrə sizdən, baxın, hə, bir neçə Naftalandan. Nə, nefti gəlir? Yox, nefti gəlir. Sadəcə, bax, o bannalara qəbul edən insanlar da belə bir, üzündə bir gözəl bir təbəssüm, dəri, qoşa, üstə qoşa deyilir, dəri. Dəri. Hə, dəridə həssasdır, güləriyiz. Yalan da qabul gətirmək. Nədir? Bir sualı, bir, mən danışıram qardaş, adı necə oldu? Ocaq verdi. Ocaq verdi qardaş, bax. Siz bu yerli sakin olaraq, məsələn, Naftalan şəhərinin sakini olaraq, buranın ən dadlı yeməyi hansı bilirsiniz, adı nədir bilirsiniz?
Buranın ən dadlı yeməyi. Məsəl üçün, qolaq gələndə bozaltmadır. Bəh, mən elə deyirəm, onu pişirək bu gün. Bəlkə bozaqla pişirək. Özdə mal ətinlə. Təzə ətimiz də bir deyək buradadır. Buradan kəsirsən, oradan bozaltırsan. Bozaltsan. Nəysə, bozalt. Belə bozaltma yox. Boz rəngi yox, bozaltma ayrı. Bozaltma, qazanı tutacaq, qayını pak qapa. Ay, Rami. Bəli. Adam azdır, Naftalan özü kiçik bir şəhərdir. Azıyam. Hə, burada həm soyuqdur indi. Düzdür. Bir də ki, indi turizm şəhəridir. Hamı istirahətə gələndə, otellərdə, o sanatoriyalarda, malicəvi ocaqlarda özləri üçün malicə alırlar. Amma biz belə də bir şey eləyə bilərik də. Avtomobili, məsəl üçün, buradan keçən avtomobilləri də saxlayıb, nəsə soruşa bilərik. Baxın, nə gözəldir, gedək. Möhsün yoxsa Möhsün? Möhsün yaralanmışdı. Bəli. Bax, gör, ürəyi necə qandı. Doktor dedi ki, yalnız xəngəl ona dərmandı. Bəli, əz dostlar. Niyə danışmır? Bizə maraqlı ki, bu niyə danışır? Bu niyə danışır? Bəlkə siz biləsiniz. Sizə maraqlı, sizə maraqlı, düzü, mənə də maraqlı. Niyə danışmır bu? Niyə şu danışmırsan, nə olub sənə? Qərar verəmirəm, bozartma yiyin, xəngəl yiyin. Qanbaradır, qərar verəmirəm. O əlaf köp, əlaf köp. Qərar verə bilmirsən, sən yaxşı şeydir. Hər halda, hər halda. Salam edir ki, salam, necəsiniz? Sağ olun. Nəzərsiniz, necəsiniz? Bizi. Bir əl verək, görüşək. Salam belək, maşallah. Necəsiniz? Maşallah olsun. Adınızı bilək. Vilayət müəllim. Ay, vilayət müəllim. Maşallah, bura istirahətə gəlmişsiniz, malicə. Yox, biz yerli adamlarıq. Ay, nə gözəl. Biz yerli adam axtarırıq. Deyir, istədiyin yar idi, yetirdi, pərvərdi yar. İndi buyur. Biz bilmirik ki, Naftalanda daha çox nə bişiriblər, nə bişirirlər. Naftalanda, canım sənə deyəsin, gün orta yaxşı yarpaq dolması. Aha, yarpağın dolması. Kəlampırı. Yəni, bu sizin menyunuzdur da gündəlik. Maşallah olsun, maşallah olsun. Biz axşama doğru bə. Axşama doğru. Axşama doğru. Düzünü bilmək istəyir, yoxsa? Yox, düzünü. Xəmir xörəyindən məsələn. Yox, yox, xəmir xörəyi mən yəndim. Ay, bu, ay, nə ağırsa? Ay, zarafatı sevər insan. Ay, bax, buna bax, bunu yəndim. Bir də sizi də gördüm. Sən paltar şükürkatsan. Sən nə ağırsa? Ay, bir yerdə paltar. Buyur. İdmal yəm, də idmal yəm. Gəl, bura görək. Allah. Bizi gördü, iş daha artdı vilayət müəllimin. Hə. Təbii, o şairin bir gözəl sözü var. Aha. Eşitmişəm məndən incimisən sən. Naz qəmzə gözəlin bir adətidir. Çaşıb sən günəşə ay demişəm mən. Bağışla dilimin qabahətidir. İndi bugünlərin bir əlimizdə günəş, bir əlimizdə ay. Yətər bir şey yox. Hədə, Allah sizlər olsun. Çox sağ olun. Var olun, nə gözəl insansınız. Şəhər əhəlisi adından hamınızı xoş gəldin deyirəm. Çox sağ olun. Və biləsiniz ki, bu müqəddəs torpaqda həqiqətən də ocaqdır. Bəli. Milyardlarla insan. Bu günə qədər, bu da gəlib şəhərdə tapdı. Bəli, bəli, sana. Ay, nə gözəldir. İnsanlar hamısına şəfa diləyirəm. Bəli. Birinci, Allah Taala heç kimə dərd azar vermir. Amin. Verəndə də sağlam dərdlərdən olur. Çox sağ olun. Bəli, ən azından eşqə düşsünlər. Bax, bu dərdə. Ay, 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 ay. Gözəl, gözəl. Ondan gözəl dərd yox. Nə gözəl dediniz. Rəhmətli Şeyx Nizami yazır, deyir ki, eşqdir mehrabı uca göylərin. Eşqsiz, ey dünya, nədir dəyərin? Eşqsiz olsaydı xilqətin canı, dirili sarmazdı böyük cahanı. Eşqsiz bir adam bir neydir qırır, yüz canı olsa da ölüdür artıq. Köpək kimi yemək, içmək nədir nə? Bir pişik olsa da can ver eşqinə. Pişiyin eşqi ilə yaşamaq inan, yaxşıdır şir olub yalqız qalmaqda. Çox sağ olun. Belə şey mi olar? Belə şey mi olar? Bir dənə üçlər tamam mı? Ha, deyirəm, bəlkə başlayayım. Çaşım da. Deyirəm, bəlkə gedək yenə də bir axtarışı da. Bu Ceyran qulağımı qopartdı, neyəcə? Deyirəm, gedək bəlkə yenə axtarışı. Ceyran demiş gəldi. Ceyran mahnısı var idi. Bilirsən onu. Bu Ceyran, hala Ceyranıdır. Tamaşadır gözəlik Ceyranıdır. Allah bu ceyran, hala ceyranıdır. Tamaşadır, gözəlik seyranıdır. Dədədi, dədədi, dədədi. Saxla bu. Sən keftəsən, cəmat durur. Bizə baxır, tamaşaçı deyir ki, indi naftalandadılar bunların. Kimi tapacaqlar, neyi niyəcəklər? Sən görsən, səhərdən gəzirik. Bir iştirakçı tapmamışam. Mahnı oxuyur. Yavaş. Canım tapsın. Avtobusu bəlkə, yox, avtobusu da saxlayamırıq. Mən qışqırmıram, adama. Kim iştirakçı ola bilər? Naftalandayıq! O tərəfə bax, bir dənə ağaçlı bax. Elə bir, oradan su səsləyirəm.
tüstü görünür. Bir nefer gelir, bir nefer gelir. Sen canım. Dayan. Merhaba, merhaba. Ay hanım. Korkacak. Benden niye korkur ki? Ya Allah. Ay hanım, birce dakika, birce dakika. Verme, verme. Ha sana ay tozdum buldum. Tanasın. At yere onu. At yere onu düşür. At yere at. Gözler mi sanırsın? Ay bibi ay bibi can. Bibi bibi. Tam bibi. Can sana kurban bibi. Bibi deyir bunlar bu ağaçlıktan bir şehirlere gelsin. Salam meleküm. Salam meleküm bibi can. Necəsiniz? Böyle kaşık kaşık yavaş yavaş da yeyin gelirdiniz. Havada gezirəm. Havada gezirsiniz. Biz de gezmek demişken gezek bir şeyler verilişi. Xəzər televizyasından Bakı'dan gelmişik. Baxırsınız mı bizim verilişlere? Elə biz de gezirik. Tapa bilmirik. Tapa bilmirik. Adınız necədir? Həqiqət. Həqiqət hanım, nə işlə məşğulsunuz? Müəlliməyəm. Ooo, hansı fənlə tədris edirsin? Ay həqiqət hanım, biz belə də naftalanda gəzdik, biraz sorğu sual apardıq. Hərə bir yemək dedi, amma gördük ki, xəngəlin adı daha çox hallandı. Biri belə xəngəl, biri qaş xəngəl dedi. Qaş. Mövsüm yeməkdir. Qaş. Qaş. Qaşla yeyildiyinə görə sulu xəngəldir, deyir yona. Biz elə bilirik ki, bu qaşdan gedir söhbət. Yəni qaşım olur. Qaş, qaş gibi deyir. Mövsüm yeməkdir. Ben indi qaş qabaqlı yeyirlər. Qaş qabaqlı yeyirlər. Ya toxa dedə bura. Qaşqa bağlı yemək olur. Nə qatırlar ona? Bax o yeməyə nə əlavə edirik? Malatinlə belədirik, toyuqla belədirik. Mən belə başa düşdüm ki, sən başa düşdün. Əslində bizim bu gözəl xanımımız artıq tam hazırdır elə bil ki. Bir bəcə razı oldu. İndi bizə lazımdır ki, bax bu gün bişirik, göstərmək lazımdır. Ən savaş. Elə demirə. Bax bax bax. Bir dəqiqə. Baxın bax. İki kəlmə qulağına söz deyəcəm, razılığını alacağam. Nə təklifiniz? Məncə də biraz girək. Əziz dostlar, sağ olsun Həqiqət xanım. Bizə arxayın da söz verir ki, sizə yemək bişirəcəm. Dayan, elə deyirik, bizə elə ikinci iştirakçı tapmalı yəni Həqiqət xanımla. Gəl onda belə eləyək. Arada elə biləyim ki, bir iştirakçı denən ki, gəzək bişirəkdə bir iştirakçını tapdıq. Gəl biraz qabaq. Denən görüm sanki. Biz gəzək bişirəkdə birinci iştirakçını tapdıq. Gedirik ikini tapmağa. Ay, Həqiqət xanımı mənlə yarışacaq Həqiqət xanım. Sən də bəlkə sadəcə gəzmə kəşf eləm. Sağlam ol, sağlamlıq mərkəzi. Gəl özün sağlamlıq qorda. Sağlam ol, sağlamlıq mərkəzi. Ay, Vətənə. O sürücün üzündə yazılmışdı ki, mən iştirak etmək istəyirəm. Belə keçirlə, bax. Bizə kim sağlayalım? Gəl, bu ilə saxla, gəl, bu ilə saxla. Al, bu ilə saxla belə. Bak, qaylar çıxın. Beqran. Şüm şeylə. Şəxəş. 191 beqran. Əylə bala, əylə. Bir də elə belə doğru. İdman edirdi, be qardaşım. İdman edirdi. Salam mələkim. Adınızı bilək də, ikinizin də adını da bilmədim. Bəhruz. Tural Bəhruz. Əla, nə qəşəng. Deyir ki, üzərinə baxanda yeyən, içən insanlara oxşayırlar da, yəni iştahlı insanlara. Gəlin belə deyək də, çox uzatmayaq məsələni. Qaş xəngəli bu gün siri bişirək. Biz yox, siz yox. Yox, mən. Siz. Yox, mən. Mən siz. Hə, nə olar ki? Nə olar, biz o boyda yol gəlmişik. Bir iştirakçımız var. Heç olmasa. Durun, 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 gəlin bura görək. Ay, yanı nə? Yanısız, zatsız yoxdur. Bax, biz... İndiyənə qədər dinləməmişik onu, yəni bilmirik. Amma da deyirsiniz, yəni qonaq gəlirsiniz, gözünüzdə. Demədik ki, Ukraynski borç pişirdə. Ay, sağ ol. Dedi, qaşqa gəlib pişirdə. Özdəki naftalandan özünə istə düzdür, yedi sakiz. Bəli. Ən sağ ol, soçlar. Deyir, sən axtar, çıxacaq qabaq bax. Razısam? Hə, hə. Bravo, əl dostlar. Məruz müəllim bizə şəxsinə pişəcək. Qaşı xəngəldir, qaşı xəngəldir. Belə şey yoxdur, insanı maşından düşürmüşük. Məcbur edirik ki, bizdə yarışacaqsa. Məcbur boynuna qoyduq ki, qaşı xəngəli pişirəcəksə. İnsan deyir, mən bacarmıram. İstəyirsiniz, gəlib qalanınızı ola bilərsiniz. İstəyirsiniz, yəni gedin, birazdan gəlin. Fərq yoxdur. Əsasən, mənim əlanı, rəhsalımcı. Buyurun, mənim əlanı. Sizə yaxşı yox. Gəl. Çörəyimiz həmişə bol olsun, çörəyimiz həmişə başımızın üstündə olsun, evimizin ruzusu, bərəkəti həmişə belə olsun.
Bura çox başqa bir masadır. Deyəcəksiniz ki, ay mətanət, bu nədir? Ramil səhərdən deyir ki, ay mətanət, nədir bu belə, hə Ramil? Ay mətanət, orada dükkan açmışsa. Dükkan açmamışam, bura gəl. Bu maraqlı gəldi, mən deyirəm, ay mətanət hara getdi bax buradan. Mənim özümə maraqlı gəldi ki, bu yaxınlarda paytaxt Bakıda gözəl bir festival keçirilib, çörək festivalı. Məhz, bəli. Naftalan şəhəri də bu festivala qatılıb 17 növdə, 17 adda çörək belə bişirilib. Onlardan bugün məxsusi biri bizim üçün, bizim verilişimiz üçün, bizim komanda üçün hazırlanıb. Sən nə istəyirsən? Yiyirəm mən. Gədi. Bəlkə bu ağ gəsi, bu ağ günə çıxsın, bu ağ gəncədən, ağ çoxdan, ağ tavarıqdan. Bax, bunu götürürsən. Bax, bəlkə süzmə verə sonra, deyirəli, süzməyə kimlər... Al bunu. Bu, başlayaq biz yeməyimizi ərtə başlaçılar, bişirməyə. Gəl bana görüm, biz bugün iki nəfəri necə bişirdiksə, biri Həqiqət xanımdır, biri də ki, Bəhruz müəllimdir. Bəhruzu ümumiyyətlə avtomobildən çıxartdıq, belə desək ki, yazıq başqa yerə gedirdi. Avtomobildən sinədən dəvət elədi. Mətən, nə xarş edirəm, sən gəl bura. Mən ora niyə gəlirəm ki, sadəcə hələ bir dənə püşk atsın ki, kim kimlə düşür? Gəl, baxmayaq. Doğa yeyirəm, mən? Hə, əz dostlar, əz tamaşaçılar, sadəcə həmşək kimi adları yazmışsan, ay, sağ ol, Həqiqət xanım və Bəhruz mən. Görək... Mən yerimə də danış, mən yeyirəm. Kimin bəxtinə hansı işlər üçün düşür və görək burada nə baş verəcək, onu birazdan biləsiniz, bu belə... Orada nə baş verəcək bilmirəm, amma burada baş verənlər əladır. Hə, başda görək sadəcə. Hə, yenə, bax, buraya da gəldi mənə. Üzüç öndər. Sözlər. Tez. Ver görək. Elə bir kürs, 5 saat açıram. Veriliş qutarır, elə mən burada kağız açıram. Soğuk hava. Açmasan da olar. Mən yarışıram. Mən nə aləfə? Bəhruzlan. Yarpaq. Mən yarışıram Bəhruzlan deməli. Mən də Həqiqət xanımdan. Həqiqətən. Həqiqət xanım. Həqiqətən. Həqiqətən də böyledir. Bəli, Həqiqət xanımla mən yarışacağım. Bəhruz bəyləsə Mətənət xanım. Görək kim kimi yordu. Ay yordu, yordu. Ay yordu, yordu, yordu. Görək kim kimi yordu. Hə, başladıq biz. Hə. Ara gedirsən, başlamam. Ara gedirsən, bu qaldı. Bay, bay, bay. Başı bitirmişəm, həzarlarla alıram da. Getdi. Beləliklə, gəzək pişirək. Növbəti mərhələyə başlayır. Və beləliklə gəzək bişirək hal-hazırda Xəzər televiziyasında davam edir. Naftalandayıq. Başladıq. Nə bişiririk? Nə başladıq? Nə bişiririk? Nə bişiririk? Nə bişirəcəyik? Qaş xəngəli. Mənə maraqlıdır ki, qoy Həqiqət xanım həqiqətləri açıqlasın bu xəngəl barədə. Həqiqət xanım. Qaş nədir? Xəngəl nədir? Siz indi açıqlama verin görək. Bu qaş xəngəli nədir? Xəmir xörəkdir də? Xəmir xörəkdir, mövsümə aiddir də. İndi inşallah pişirərəm, görərsiniz də. Pişirərəm, görərsiniz. Qaşxəngəlin mənası da qaşıqla yeyilir deyin, ona görə ona qaşxəngəl deyirik. Bəzən də sulu xəngəl də deyirik. Sulu xəngəl deyirik. Mən bir sual verim, qaşıqla yeyilir deyəndə ki, sulu şey qaşıqla yeyə. Çəngəllə yeyilsəydi, olacaq da çəngəl xəngəli. Yox, yox. Yox, xəngəldir də, qaşıq xəngəli qaşıqla yeyiləcək. Ay, Bəhruz qardaş. Xanım çox ətraflı bilir, bütün bu prosesi. Sən şırağın ya. Biz ucuzacı yıxsa, mən durum indidən çıxım gedim. Biz ucuzacı yıxsa, mən indidən gedim. Çalışarıq xanım. Çalışarıq da. Birdən ki, xəmir yoğurmuşsun. Xeyr. Ay, məni biyab eləyəcək bu. Əz tamaşasın, adam gələk bəxti gətirir adam bu işlərə. Yoxdur, yoxdur, burada da bəxtim gətirir. Deməli, biz əz tamaşasın, nə edirik? Birinci, hə, unu töktük qaba. Unu töktük qaba, bəli. Ona nə əlavə edirik? Bir yumurta qıraram, inşallah, qoyurum yumurtamızın neyinə də, hə. Başlayaq. Həqiqət xanım, ne inirsin? Həqiqət xanım, başlayaq. Bax, onu belə qəşə tökün qaba. İçinə yumurta əlavə edirik. Ramil, yumurtanı saxla, bura gələk. Yumurta əlavə elədik. Yumurtanı saxla, bura nəyə gəlmə? Mən yumurtanı saxladım, saxla. Saxlamam. Bu, orası çıxdı. Bu, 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 Bunu da yiyirmiş, bu da əlinə nə düşdü, 20 dənə yeməni də sayılırsın. Bu mədəsul elə bir şeydir. Sən özün bir... Bak, yanmayın, mən onu da yiyir. Bunu da yiyir, sən danışmasın. Sadəcə hara getdi, biraz bak, biləcək. Bilə, hə, xəmir də yoğura bilmirsiniz. Xeyr, xanım. Ay, bu mərvə nəyə gəlmir, mən bir əlavə edirəm.
Mən neyəcəm? Hə. Əzrə, burada bax, gəl bura. Ən maraqlısı buradır. Tuzunu əlavə elədik. Yumurta, tuz əlavə olunur, su əlavə olunur. Suyunu əlavə edir, xəmri yoğurur. Bəli. Xəmri yoğurduqdan sonra neçə dəqiqə qalmalıdır, həqiqət xanım? Haradasa 20 dəqiqə zad qalır. 20 dəqiqə xəmir özü gələndən sonra biz başlayacağıq həmini yaymağa. Qonaq gəldim sizə. Yaxşı eləmişsən. Həmişə sən gəlməyəsən. Ey üzüm, həmişə sən gələsən. Dedim burdan oğurluyum. Xoş gəldin, xoş gəldin. Mühənnət xanım. Bu nədir belə? O mənim bibimin qəndi. Yəni bibimin qəndi, elə deyirlər. Sən bibin qənd bişirir. O sənin də bibin qənd ola bilər. Bax, hamımızın bibisi. Hamımızın bibisi qənd. Bibi, bibi, can bibi, can sənə qurban bibi. Hə, bibi bizim can. Hə, əziz tamaşaçılar. Mənə çox maraqlıdır ki, bu qaşxəngəlinə görün nə qədər burada belə deyək ədviyyatlar gedəcək. Nanəsi, nə bilim, burada qırmızı bibərdir, qırmızı bibəri, sarı kökü. Bax, bu çox alçaq turşusudur, hə. Ağzım sulandı, alçaq turşusudur. Həm də kərə yağı. Bibər, tomatı. Boş-boş dayanma. Hala heç olmasa soğanları da olur. Yox, mən xərç eləm. Ver mənə, kömək eləyim. Sən elə də, sən elə də. O, o zəhmətə onu görsünsən, yaxşı. Yox, bu yaxşıdır. Bir də sizə niyə kömək eləyirəm? Gedirəm öz iştirakçının yanına. Mən deyirəm də, bundan çıxmaz. Yaxşı dedik ki, gəlsə kömək eləyirəm. Bilmirəm, bilmirəm, amma yəndən yaxşı elədin, ay Bəhruz. Ay Bəhruz qardaş, sən elə bir xəmir yormursan, ey. Şimdi deyib atırsan ona, məndən 5 metr xəmiri heyf elədin sən. Allahım. Ay Mətənə, bu ki kömək eləyəsən, bu xəmiri... Kömək eləyirəm də, yox, mənim əlimdə əlcək yoxdur. Gönə, keçə saldı bu, nə keçə saldı. Soğanı eləyirəm ki... Hə, inşallah belə başlayıb səxir yaxşı olar. Yaxşı olar. Qınama, bala, qınama, işxənd eləmə, bilmək olmaz. Hə, ən gözəl yeməyi kim bişirir? Kişilər. Ən yaxşı aşbazlar kimdir? Kişilər. Elə bəlkə Bəhruz da burada aşbazlığı öyrənir. Ama nə qədər kişilər düşürsə də, Mətənə, yaddan çıxarma. Xanımın əli işi başqa şey. Yox, yox, yox. Xan, Mətən, yox. Sən razılaşmırsan. Kişilər daha yaxşı daha yemək bişirir, bəli. Düz deyil. İndi hərə bir cür ağızdadır, bax. Adam var belə bəyənir, adam var belə bəyənir. O bir söz deyən mənə. Bəli, hərənin bir ağızdadı var. Görəydi, axırda necə olur. Yaxşı olar. Hə, tamaşaçı, biz xəmiri yoğurduq. Hə. Biz qoyuruq bu xəmiri. Dincəlməyə. Mən getdim özüm də dincələm xəmirlə bir yerdə. Çəkilsin, buna ehtiyac var mı bunu? Dincəlməyə. Xəmirimiz qalır. Bax, indi tam hazır deyil. Biz qoyuruq bu dincəlməyə. Göndəririk bunu haran aftalana dincəlməyə. Sadəcə də getdi dincəlməyə deyəsə. Getdi dincəlməyə. Xəmir qarışıq. Ebi yox, ebi yoxdur. Belə, soğanı biz doğradıq. İndi nə edirik, nə iş görürük? Bunu qoyduq. Hə, onu qoyduq. Qazanı verim adına. Nə qazan verim sizə? Qazan vermişsiniz bizə. Nə mənlə qazan istəyirsiniz? Başa düşmədim. Mən qoydum, xəmir göndərdim, laftamda dincəlməyə. Bundan sonra bu verilişi çəkəndə çox xərç edirəm. Bura bir divar qoyun. Nə o məni görsün, nə mən onu görüm. Vəssalam. Niyə görə? Nə oldu ki, yerə? Elə belə lazımdır. Qonşu deyir, yaxşı qonşu olsa, nə bilim, gəlib qonşunu soğan uğramaq. Nəsə bir məsəl var, yadına çıxın. Təbii ki, zarafat deyil. Belə. Deməli, həqiqət xanım, soğanı soyursan, mənə demişsiniz. Soydum da, soğanı soyuruq. Aha. Yax soğan eləyirik. Yax soğan eləyirik, qəşəng. Soğan eləyirik. Sonra suyunu tökürük. Onda o su kimi olur da, hə? Sulu nəsə bir şey. Hə, sulu da, onu çıxaralım. Qaşdan gəl deyirik, də bəh. Nə? Tuta bilmərik. Deyir mənə, mən tutacam. Deyir soğanı bir şey soyduq, soğan ki elədik. Yax soğan elədik. Sonra deyir, su əlav olunur, soğuk yox, əlav olunur. Bəli, də onu biliyor. Biliyor, dadı dar verir. Hə, biliyorunu da atırıq içinə. Sonra da ədvalarını tökürük, əlav eləyirik. Hazır olur, yeyirsiniz. Vəssalam da, vəssalam. Bilmiş olsun. Mənə maraqlıdır ki, sadəcə hara getdi. Siz görmədiniz, ay tamaşaçılar. Bizim başımız qarışdı burada, sözə, söhbətə. Heç nə? Nə olub? Burada toyuğun yarısı məndədir, yarısı sizdədir. Yarı səndə, yarı bizdə. Çox gözəl, həqiqətən. Şərqəli, təmiz. Bunu belə qəşə təmizləyirsiniz. Doğruyarcaq. Bəhruz! Toyuğunuz qəşə doğruyursun. Gəl, qardaş, gəl, doğru başına dönün. Yəni, qanadıdır, boğazıdır, bu tərəfidir. Və onu yaxşıca qovururuq, hə? Qovururuq, hə, da siyah soğana atıb qovururuq. Bunu qaynatmırıq.
Qaynadıram, elə olur. Bunu qaynatmaq lazımdır. Həqiqət xanım belə deyir. Adam var deyir qaynatmaz. Sən bu verilişi qaynatma, toyuq özü qaynayacaq. Sən aləmi qatma bir günlə. Sən nəsə sözlü adama oxşuyursan. Mən deyəcəm sözü. Vurub gətirirsən bəyatdan, çünki qaynatma. Mən sözü deyəcəm. Mən köhnə, başqa bir adam qaynadam. Peşəkarcasına soğanı doğruyur. Heç mən belə soğan doğraya bilmirəm. Bu nə səsirdir? Əz tamaşaqlar, biz burada... Gəl buraya. Ha? Bundan bir uşaq xəbər gözləmirəm. Balama hər halda yaxınlaşır. Sonra məni bəyənmirsiniz. Səni bəyənməyə? Bir şey yaramayan bu deyil. Bayaq... Bilirsin ağa. Sən hara gitmişsin? Bayaqdan keçirəm ki, biz axşam harada bayaq. Bir dənə yer kəş eləmişəm. Bir dənə yer kəş eləmişəm. Mən ölüm. Nə olar? Sən belə bir şey nədə eləmə? Bir dənə də olar, nə olar? Bir dənə mənə baxayım. Bir sən burada kimi... Sən kəşmə iki dəfə cəhd eləmişsən. İkisi də tutmuyor. İndi nə cəhd edirsən? Bu yaxşıdan yelə edirsən bu. Buna bax. Yaxşıdan bu. Sən mən dinləmişəm. Bir dəqiqə dayan. Mənə maraqlıdır bunun kəşfi, Ramil. Bu hələ mələ belə birdən-birə harası qaçıb gələ bilməz. Gəl belə eləyək. Yeməyi ki bişirəndə, bişirəməyə qoyanda biz onda gedərik. İndi prosesi izləyək, yoxsa indi gedək? Yox, gəl indi proses belə bir banlıq, bir soğan çarı göndərək. Toyuğu zadı doğrayaq eləyək. Amma pişmanımız. Yox, gedəcək, gedəcək. Belə, soğanımız hazır. Səndən öbür bu məxir gəlmə, baba. İndi toyuğu eləyəcək, hə? Doğramalıyıq. Toyuğu hansı qazanda bişirəcək? Doğranır. Aa, buradadır. Onda buyurun. Onda burada eləyək onu, yoxsa necə? Bizə deyilir. Aha, buyurun. Toyuğu götürək. Bunu belə, buyundan əvəz edək. Aman, aman, qazanlara baxın, nə ağırdır. Sizləşdirək. Vaxt gedir. Bu arada deyim, əsəmaşası vaxtımız da çox az olduğu üçün, yəni bu yemək prosesinin bir vaxtı olduğu üçün, biz hər şeyi tez eləməliyik. Burada gördünüz mü, var hər şey, pul, biber falan, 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 falan. Sarı kökümü, turşumuz, yağımız, kərə yağımız. Nə bilir, bu nədir, ay, Həqiqət xan? Biber tamatı. Biber tamatı. Biberlə pomidor bir yerdə. Bax, dolur, o. Bundan mən xəbərim o. Bir qaşıq ye, heç xəbərin olmaz sənin. Yox, mən elə nə gəldi ki, mən nəyəm, mən əçəkən başlayacaq. Nə gəldi ki, mən... Açsızəm, açsızəm. İnsanım, eləyəm. Nə dair Çox yox. Biraz acıdır, amma deyil, çox dadlı olur. Həqiqət xanım elə deyil. Biz toyuğumuzu doğrayıb, göndərəcəyik, eşə bilon hazır olsun, hə? Vətənət. Bilon pişə-pişə, biz bir dənə sadəcə sözünə inanıb, bilmirəm, hələ gedirik, gedək. Nəsə kəşf edib. Toyuğumuz hazır. Bəruz, biraz danışaq. Buyurun. Bunu nə edəcəyik indi biz? Bunu məsləhət olsa, yəni ki, soğan çayla qovuraq. Qardaş, məsləhət sizindir. Mən başa düşürəm, aşpaz mənəm, sizsiz burada. Siz yarışırsınız ya mən? Başda, soğan çayla qovuraq, yağda. Sıxma boğmaya salma xarik eləm. Burada nə var ki, burada niyə götürürüm? Onu bura əlavə edirsiniz. Bəli. Nə əlavə edir? Biz xəmir özünə gəlir sizə. Qardaş, bizim xəmir özünə gəlmir. Sahət bizim xəmir özünün sözünü bilən xəmirdir. Onun gəlməsinə ehtiyac yoxdur. Bu nə deyirəm, olsun elə, özünün tatılını. Hə, kərə yağında, kərə yağında nə dadsız olur ki, heç nə. Buyurun əsəm, əlavə edək. Kərə yağında. Elə bunu hamısını eləyək. O da olsun. Xəmir özünün biləndir, nə bunu? Elə şeylərdir, alınmır. Kərə yağını əlavə etdik. Soğanı. Soğanı tökürük. Qazanını aparacaq. Bura, məsələn, qovrulanda tuzunu, sütunu da qazan deyil. Yoxsa necə? Qovrulma prosesində, yəni ki, onu əlavə edirlər. Orada var qovrulma prosesində. Onda biz buradan sizə nə götürək? Biz buradan götürə bilərik pul biber və tuzu götürək. Deməli, belə. Bunun üzərində, belə deyək də, örtük var. Bunu da qoyuruq bunun üstünə, qardaşım. Ağır olmasın sizə. Bizim gedəsi yerimiz var. Hə, siz gedin, onu qovurun, eləyin. Gözümüz, sizə gəlirik. Başdır. Sadəcə nəsə kəşf eləyib, bəlkə indi görə bir ixtirası var. Gedək görə. Başdır. Ay, Ramil, Ramil. Bizim qutardıq. Bu hara getdi? Ramil. Hə, gəldim. Gəl, gəldim. Gedək, gedək. Qazan gətirəcəklə sadəcə. Qazanı qoysun, qəşə onu hazır eləyirsən. Biz də bir dənə yemək, dəyib gəlirik. Yaxşı? Hə.
artık. Görək görə bu nə kəşmir var sən məhz. Yalan deyirəm. Sən mənə inanırsan buna deyirəm. Sən inanmıram. Peşman oldu. Gedək. Gedək. Nədir? Bax, məta antramin. Mən kəşf elədim yer buradır. Doğrudan sadece demişken keşf etti ya Gold Naftalan. Ben ilk defede buradayım Naftalan'da ve çok sevdim. Bir Gold Naftalan. Həqiqətən də gold nədir, qızıldır. Və bura malicəvi olduğu üçün həyatımızın qızıl kimi, qızıldan dəyərli həyatımızın gərək qədrini bilək. Odur ki, bir belə hansısa bir yerimiz ağrıdır, qaçaq Gold Naftalana. Halaldır sənə. Əziz dostlar, Şaplov düyüsü, düylərin şahı, cənnət ətirli şaplov düyüsü. Artımlıdır, iyilidir, dadlıdır, nə bilim. Bir dəqiqə dayan da, bir nəfəs al. Mən də deyim ki, bişəndə ətri o tərəfə gelir. Dadından doymaq olmur. Həm də ki, çox artımlıdır. Bax, 25 kiloqramlıq, 10 kiloqramı, 5, 2 kiloqramlıq. Canım sizə desin, bax, bu cür plasmas qutularda da sizin ixtiyarınızdadır. Bir sözlə. Düylərin şahı, cənnət ətirli şaplov düyüsü. Peqamop kremin tərkibində hamımıza çox yaxşı məlum olan üzərli yodu var. Bax, bu səbəbdən sakitləşdirici funksiyanı yerinə yetirir. Əsəb, stres, epilepsiya, qıc olma, yuxusuzluqda effektiv preparatdır. Tərkibində nanə otu var. Bu səbəbdən həm uşaqlarda, həm böyüklərdə köpün qarşısını alır. Mən özüm də Peqanopdan mütəmadi istifadə edirəm. Bir sözlə, Peqanop kremlə həm rahat olaq, həm də sağlam. Sonuncu mərhələ başladı. Yenə yığışıblar, bir tərə qazan başladı. Axtarlarlar, Allah be. Nədir, nədir, yenə şikayət edirsən? Yo, deyirəm, qazanım hazırdır. Qazanımız hazırdır, bəli. Qazanın içindəki də hazırdır. Biz naftalanda nə bişirmişik? Ay, Bəhruz, harada, Bəhruz, harada, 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 qaşxan gəlib bişirmişik. Bəhruz, qardaş, əmi, tix yəni, təhsiz yəni. Sən ya, bilmir nə pişirir, bilmirik, ümitsiz yanaşmaq. Amma hardayıq biz? Naftalandayıq. Bu ərazi məhz Naftalanda yerləşən Çinar Hotel Spa mərkəzidir. Bu mərkəz tam fərqli bir mərkəzdir və buranın rəhbərliyinə mən məhz Bəhram Makinskiyə təşəkkür etmək istəyirəm. Bəhram Makinski belə söhbət əsasında bir, adətən deyilər rəhbər işçi. Biz də dedik ki, belə qorxacıyıq da rəhbər işçidir. Amma o qədər səmimi, gözəl bir insanla ünsiyyət qurduq və çox sevindim ki, Naftalana gəlməklə daha bir dost edirəm.
elde ettik, dost kazandık. Teşekkür ederim her birinize. Ve indi görək, qaliblərimiz kim olacak? Yarış iki nəfər, bir kadın bir kişi üzerinde devam edir. Beləliklə arasında devam edir. Biri Həqiqət xanım, həqiqətən bir yemeğe yaxşı pişirir. Və öbürsü tərəfdə daha bir rəqib komandada, bəli. Bəli. Ruzla biz yarışırız dostlar. Futbol maççı deyil. Elbir futbolu qaçdırmayı, çox futbolu. Amma münsif heyətimiz var. Üç peşəkar insan. Əslində bugün üç peşəkar belə deyək də, aşbazı bura dəvət etmişik, üç nəfər. Çünki onlar bugün Qaşxəngəlinə tam dəqiq şəkildə qərar verəcəklər. Kim daha gözəl, kim daha özəl bişirib. Aha. Gəlin tanış olaq. Mənim yanımda dayanan vətəndaş, bilirəm ki, kimsiz, amma bilmirəm, haradan gəlmişsiniz. Qoşmaqdan baş aşbazı Daşqın. Aha, lap, yaxşı, siz? Qaşaltı tıxın baş aşbazı Ramil. Daşqın, daşacaq indi. Ramil və? Teymur Xəliyev. Teymuru illərdə tanıyırıq. Bəli, mən Teymuru onu deyəcəkdim. Teymuru biz efirlərdə də görmüşük. Çox görmüşük Teymuru. Həqiqətən bu insan əli duzu var da, qardaş. Nə olsun ki, məndə duzsuz anadır. Sevgisi də böyük, hə? Kişinin əli duzu var da. O bir yax yemək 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 Duzsuz yeməklərini verdi bizə, biz də mən də duzlu maraqsa deyirəm. Yeməyin duzu varsa demək sevgi də vardı o məqamda. Bəli, yeməyin duzludursa demək sevgim var. Gəl, deyir qazan qapağı açılmır. Nəmər versinlər, qazan qapağı açılmır. Açıldı. Qadın ol, məsələ, bir də qadın ol, hamı görsün də görək nə pişirmişsə, nə qalmışsa. Pişirmişəm, deyəndə mən pişirməmişəm, buyur. Qoy, deyəndə onu da qoy. Xaşım, kömək edəyəm. Çox xahiş edirəm, Daşqın. Aha, belə bir şeydir. Nəsə elə bir biraz qatı alınıb, indi alınıb da olan şeydir. Gəlin, niyə gülürəm, mən niyə gülürəm bilmirəm. Qap, çəkin, dadına baxın. Mənim belə, Bəhruzun pişirdiyi yeməyin dadına baxacaqsınız, amma hələ cavab vermirsiniz ki, nədir, necədir, öz fikirlərinizi. Sonunda fikrimizi bildirəcək Teymur bəy. Ramildir, mənim adaşım bu barədə. Ramil acından ürəyə gedirmiş ki, iki çömçə nəftər, bax belə. Əz tamaşaqsa, bunu çörəklə də yiyə bilərsiniz, yəni belə də yemək olar, düzdür mü? Qatıqla da yiyirlər, sarımsaqla da yiyirlər. Əslində bunu çörəklə yemək biraz... Ay, sal, mədiyə ziyandı, xəmiri xəmirlə yeməzlər. Bir çoxlar indi yiyir bizim çörək xoşlayanlar. Gəl, bir dənə bu məsələni... Deməli, mən bu yeməyi nəyə oxşadıram? Bir dəqiqə, aha! Bu bizim Azərbaycan mətbəximizdə düşbələ var. Bir qaşığa 15-18 biz başlı olduğumuz sımı bilirik də. Onun qatlarına görə balaca doğranmış qaydlarını elə biləm ki, düşbərə məqamı edir. Düşbərə xalası qızıdır. Bibisi nəvəsi, bəli. Çünki nəyə görə ət yoxdur orada. Əslində əti var Teymur bəy. Əti var içində. Yox, bizim də. Bizdə ümumiyyətlə. Dava keçiyə burada. Lafqalarda da qırğın olacaq. Qırğın buradan başlayır. Qırğın buradan başlayır. Qazanımız ətdən dolu bu nə deməkdir? Dayanmaya ölməmişəm ki, bir dəqiqə deyəni görüb. Bu nədir? Yeməyin əsas dadıdır. Deməli belə, Teymur, qabı qoyuruq. Özüm bura güclə çatdırır. Bir, sola dön. Buyurun zəbət olmasam. Getdik. Gəl ardınca. Hə. İndi özümü zəbət. Bir dənə üzr istəyirəm. Əsas ən bacım burada bizim sağlığımız. Aqsaqqal bəli, o baxmalı. Aqsaqqal deyəmərəm, amma nəqdi bu adam ağzını dadın bilən adam. Bəsdir, da çox bəsindir, bəsindir. Qarışdırmadın, hə bütün yağı verdin, yazıq deyil. Qaşıqla, qaşıqla, alqışlarla qaşıqla. Yağı yığdı, verdi uşağa. Və Teymurdan başlaq, Teymur artıq belə belə eləyir. Mən bayaqdan soğuqdan ölürdüm, istədim bir işçi istəyim, doğrudan da hər iki üzə əllərinizə sağlıq. Məsəl üçün, mən bugün öz fikrimi deyirəm. Bibinin də yeməyinin əlinin duzu əla, əllərinizə sağlıq. Bəhruz bəy, sizin də. Amma bir mənim fikrim olaraq, bibi yağını bir az bol eləmişdir. Yağlıdır, mən hissedim. Amma dadı əladır. Yaxşı, indi kim? Bəhruz yoxsa bibi? Mən Bəhruz bəyə səs verirəm. Bəhruz, aha, keçdik Ramilə, buyur Ramil. Qaşıq xəncəl, yəni bu xəncəllər daha çox olmalıdır qaşıqlar. Qazandı götürmək. Biz onu axtarırıq. Nə axtarırsa, nə axtarırsa, nə axtaracaqsan burada? Amma... İcazə verin. Buyur. Amma dad olaraq doğrudan Bəhruz bəyin xəncəlsə həqiqətən dadıdır, Ramil bəy. Elə bax. Yox, yox, mən görürüm, mən qazı da belə qazdan çox dadıdır. 2-0 hələ ki, irəldəyik, heç Daşqın eşitməsək də olaq. Yox, maraqlı olar Daşqın. Aha, buyur Daşqın. Amma həqiqətən, hər ikisinin əlləri maşallah. Əlbəttə, buyur əzim, buyur. Bibinki biraz yağlıdır, ancaq dadı superdir. Və? Mən Bəhruz bəyə səs verirəm.
Yox, dayı, bir dəqiqə, bir dəqiqə. Yox, bir dəqiqə də. Bu yaxşıdır. Xırda doğranır, yağı da. Yox, bir dəqiqə də orası. Harasını, nə orası? Da bir bəhruzu dedin. Artıq bəlli oldu ki, qalib kimdir. Mən də təbrik edirəm. Halal hala xoş olsun. Qalib və qalibə. Bəli, hər halda əziyyət çəkdiniz. Çox sağ olun, sizə təşəkkürümüzü bildirirəm. Biz də sizə təşəkkür edirik Xəzər TV işçilərinin hamısına. Sağ olun, var olun, həmişə gəlin Naftalan. Naftalan gözəl yerdir. Mən getməyəcəm ki, mən burada qapıları yola salıb özüm qaldıram burada. Nə işim var mənim Bakıda? İnanın ki, sən qalarsan. Sağ salamat gedin, yaxşı yol, gülə gülə. Çox sağ olun. Qalibimizi də təbrik edirəm. Elə ikiniz də qalibsiniz. Və təşəkkür edirik. Biz əlbəttə ki, sponsorlarımıza əsas hədiyə Nurseldən gəlir. Bibi, bibi, can bibi, can sənə qurban bibi. Bibimin... İstədim təndiri deyim, amma təndirdən kənardır, bu qəndidir. Və salam, bir kəlmə də sizdən alaq. Bəhruz. Xəzər televiziya əməkdaşlarının minnətdarımızı bildiririk. Çox sağ olun, var olun. Biraz üşüdüm, evi yoxdur. Sərəm yoxdur. İşçi çay qorsun, bir min qəndimdən də. Yələmin təndirindən. Gəl buraya, gəl. Təndirdən deyir, yaxşı istəyim, lətifələr olur səndə. Gəl görə bir nə danışacaq. Yenə danışacaq. Tamaşaçılar deyir, mən çoxsa deyir ki, danışıqdan mətanət gülmür. Amma deyir, bizim ürəyimiz gedir gülməkdən. İndi bir dənə var, o olmuşdur hadisədir. Bir gün bir ağbırçı bir qadın bir poyzdan gedirmiş. Qatarla, poyz yox. Qatarla. Bunun yenə səhv tutayım, buna bakayım. Qatarla gedirmiş rayona. Gülməli döldü, indi gülməli olacaq da. Qatarla gedirmiş rayona, birdən provadika deyir ki, Oğul, bələdçi. Hə, bələdçi, hə. Deyir, məli oğul, bu kürdəmirdə durdursam. Belə-belə vurma, ağrı yer qolum. Hə, qulaq açmırsan. Altıram da kürdəmirdə oyadarsan. Deyir, kürdəmirdə məli oyadarsan. Bunun yadından çıxır bələdçinin. Poyz gedib çıxır, artıq gəl-gəl çata-çata. Ay, başına vur ki, ay, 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 arvad, nə edir, müştəx, nə edir. Deyir, ay, bibi, ay, nənə, ay, yadımdan çıxır, sən ala mənə bağışla. Kürdəmiri keçmiş ki. Deyir, hə, hara çatır, deyir, gəncə çatır, sən onu mənə bağışla. Deyir, eybi yox, bala, dərmanımı atasaydım, ona görə deyirdim ki, kürdəmirdən mənə deyəsən. Deyir, kürdəmirdən deyəsən. Dərman atırdı, hə, bu da nə var ki, deyir, vaxtını deyir, vaxtını da atırdı, dərman.